Salam, Paşinyanın son mətbuat konfransında söylədiyi fikirlər Ermənistanda geniş rezonans doğurub. Əslində Ermənilər üçün acı olsa da həqiqəti söyləyən baş nazir, başı olmayan erməni revanşizminə dağlıq Qarabağ məsələsinin hüquqi tərəfinə xatırladıb və onları bu reallıq çərçivəsində fəaliyyət göstərməyə çağırıb. Stad 1993-cü ildə BMT Təhlükəsizlik Şurası Qarabağ Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyıb. Lakin o vaxtdan bəri regionun status məsələsi ilə BMT deyil, ATƏT-in Minsk qrupunun funksionelləri məşğul olublar. Statusun sonu. Xatırladım ki, 2016-cı ildə regionun o cümlədən də Qarabağın status məsələsi yenidən BMT Təhlükəsizlik Şurasına qaytarılıb və bu proses Paşinyanın fikrincə Ermənistan üçün əməlli başlı fəlakət olub. Diqqət etdinizmi? 2016-cı il, aprel döyüşlərinin tarixi. Bu rəqəm təsadüfü deyil. BMT ciddi təşkilatdır. Ona görə də bu mötəbər beynəlxalq qurum çərçivəsində Qarabağın statusu ilə hesablaşmamaq mümkün deyil. Və bunu Paşinyan da nitqində etiraf edir. Daha sonra Baş nazir Erməni marağından qaynaqlanan nostaljiçlərlə onlara Qara Bağın statusu ilə atətin məşğul olmasını sərf etdiyini bildirib. Əlbəttə atət həmsədri olan dövlətlərin dəyişən maraqları çərçivəsində illərdir manevr eliyərək münaqişəni uzatmış Ermənistana atət formatı sərf eləmeyə bilməzdi, amma tarix bir daha yaşanmır. Dağlıq pasjonian Ermənistanın silkiləyən növbəti fikridir səsləndirir. O deyir ki, Qarağamda yaşan Azərbaycanlıların hüquqları ilə bağlı məsələ heç vaxt mübahisəli məsələ olmayıb və olmayacaqdır. Mən bu barədə dəfələrlə ictimaiyyət qarşısında çıxış etmişəm. Ən azı əvvəllər də danışıqlarda iştirak etmiş dairələrin nümayəndələri də təsdiqləyəllər ki, Dağlıq Qarağam Muxtar Vilayəti danışıqlar prosesində heç vaxt sırf erməni birliyi kimi nəzərə qəbul olmayıb və Qarabağ ümumilikdə heç zaman erməni ərazisi kimi təqdim edilməyib. Qarabağ ən azı əhali baxımından erməni azərbaycanlı birliyi olub və belə də qəbul edilib Paşinyan bələdiyyəbi. Ermənistanın baş naziri daha sonra etiraf eləyib ki, o əvvəlki hakimiyyətin Qarabağ heç zaman Azərbaycanın bir hissəsi olmayacaq və yalnız bu torpaqda ermənlər olmalıdır ifadəsi ilə razı olmayıb. Stad: Mən bu ifadə ilə razı deyiləm. Çünki Qarabağ tamamilə ermənlərin ola bilməzdi. Əhalinin demoqrafik tərkibinə nəzər alsaq, heç bir halda bu ola bilməzdi. Statun sonu. Başlayan Qarabağın idarə edilməsi prosesinə də toxunub. Dağlıq Qarabağ müxtar vilayətində erməni və azərbaycanlı əhalisi birgə yaşayır. Buna görə də Qarabağdakı hakimiyyət tam ermənlərdən ibarət ola bilməz. Bu fikirlər mənə də Ermənistanın Qarabağla bağlı atacağı addımlar barədə müəyyən nəticələrə gəlməyə imkan yaratdı. Paşinyan Qarabağda Ermənilərlə Azərbaycanlıların eyni hüquqi kətir altında yaşama fəlsəfəsini təşviq eləbəklə həm Türkiyə açıqlamasına, həm də Rusiya qarşısında götürdüyü öhdəliklərə sadiq olduğunu nümayiş etdirdi. Bununla belə Atat nostaljisi fonunda Erməni ideyasını da unutmadı. Bu gün Ermənistanın atdığı addımlar düşdüyü vəziyyətə adekvatdır. Biz onlarla quracağımız bütün təmaslarda isə bu günü deyil, sabahı düşünməliyik. Onların dəyişəcəyi zamanı halbu ki